قبل أن نبدأ بدراسة متن الأصول الثلاثة نسأل أسئلة خمسة. İng birinci 3 asıl matn öyrənənlər üçün bir sual soruşmalıyıq biz. السؤال الأول لماذا ندرس التوحيد؟ İng birinci niyə üçün biz təvhid öyrənəmiz? السؤال الثاني لماذا اخترنا دراسة هذا المتن المبارك؟ İkinci sual niyə üçün şuşu kitabını, şuşu mübarək kitabını biz sayladıq? لأن هذا الذي نصح به العلماء. Çünki alimlər bizə bunu kinəş etdi. السؤال الثالث ما هي الأصول الثلاثة باختصار؟ Üçüncü sual nəfs sual qısqaşağına üç asıl. هي أسئلة القبر. Bu qəbrdə biriləşək suallar. أشياء تسأل عنها في قبرك. Bu qəbrdə suallar. السؤال الرابع ما الفائدة من هذه الدراسة؟ Dördüncüsü nə fayda var şunu öyrənmədən? فائدة الدراسة أننا إذا تعلمنا هذه الأصول الثلاثة Onun faydaları əgər də biz şu şəxsini öyrənsək və əməllə bihə onun bilən yaşasək və dəuna iləyhə ona şaqırsaq biiznillah cüb an əsələtil qabr Allah diləsə biz qəbirdəki bulaşaq sorular cavab verəcək biz əs-sual al-xamis beşinci sual hada al-matn yahtawi ala mada mada fi bu kitabda nərsələr var nərsədən turur fihi al-masail al-arba in birinci 4 məsələ var və al-masail al-thalatha ham 3 məsələ var ولماذا ندرس التوحيد؟ هم نيشن بستوحد نيران وشرح أسئلة القبر هم إش قبر ده بيرد شك إش سرعنا والخاتمة هم إنده بتوفوش الكتاب نيران